sahəsində oxuyuram. Magistratura imtahanlarının birinci mərhələsində parasında hazırlaşmışam. Nəticəm 81 bal olub. Ola bilsin ki, biraz elə də yüksək bal kimi qəbul eləməyəsiniz, amma nəzərə alsaq ki, bunun üçün cəmi bir ay hazırlaşmışam. Nəticə itibarilə mənim üçün çox yüksəkdir. Və ona görə Barasan heyətinə və müəllimlərə dərindən minnətdaram. Salam, mənim adım Elgün Seydov. Mən Qafqaz Universiteti tələbəsiyəm. Bu ilin sonuncu kursam. Fakültəm dərsin dərsli qaydalı olması. Topladığım balı 72 balı ilə anlattı. Mən xoşbəxtlikdən birinci oldum. Və 5 aylıq hədiyə ödənişsiz təhsil paketi qazandım arasında. Son bir ay demək olar ki, mən və digər mənə bir yerdə burada bu kursda olan uşaqlar demək olar ki, biz hər gün bura gəldik, yəni günümüzü burada keçirdik. Müəllimlər səhərdən axşama kimi hamısı bizlə idilər və məqsədimiz bir idi ki, bir şey nəticə toplayıq. Kurs üzrə birinci yer tutdum və Asus notebookun tədribatı qazandım. Digər şagirdlərə, gələn hazırlaşdıran şagirdlərə mən şiddətli şəkildə tövsiyə edərdim ki, mütləq Barasanı seçsinlər, çünki onlar özləri də bu üstünlüyü görəcək. Salam, mənim adım Yaqublu Aytəndir. Mən Qafqaz Universitetinin Riyaziyyat Informatika Məlumliyi Fakültəsində təhsil alıram. Bu il Barasan kurslarında hazırlaşaraq magistraturanın birinci turunda 88 bal topladım. Bunun üçün də Barasan kursuna və onun bütün heyətlərinə öz təşəkkürümü bildirirəm. Kursda hazırlaşdığım müddətdə kurs heyəti bizim problemlərimizlə yaxından maraqlanırdı. Mənimləri keçdiyi bütün dərslərdə bütün TGDK proqramını əhatə edirdi. Buna görə də mən topladığım yüksək balla kursumuzda 3-cü yerə çıxdım və mükafat alaraq iPhone telefonunu mükafat olaraq kazandım. Salam, mən Ağazadə Gövhər, Barasan 1-ci mərhələ üzrə hazırlıq kurslarında iştirak etmişəm və imtahanda 89 bal toplamışam. İlk öncə biraz tərəddüdlüydüm, çünki Barasan barədə əvvəl o qədər məlumatım yoxdur. Lakin kurslara gəldiyimdən sonra istər buradakı şəxsi heyətin ağırlığı, istər müəllimlər, istər dərs ləvazimatları və s. təcrübəmiz barədə hər şey çox xoşuma gəldi. Hətta hazırlığım müddəti bitəndə mən fikirləşdim ki, buradan ayrılmaq mənim üçün çox çətin olacaq. İmtahandan sonra da Barasan ilk kurs daxilində ilk 3 yeri qazananlara hədiyyələr söz vermişdi və mən kurs daxilində ikinci yeri tutaraq iPhone planşetini qazandım. Mən Talşans Kifərhad, Azərbaycan Dövlət İqtisad Üniversitetinin məzunuyam. İlk mərhələdə Barasanda hazırlaşmışam, 70 ballıq bir nəticə göstərmişəm. İlk sınav imtahanlarında 20 ballıq bir nəticə göstərmişdim. Qəbul imtahanlarında 50 ballıq artım göstərməyimə səbəb burada olan peşəkar müəllimlər, komfortlu dərs otaqları və gözəl, səmimi mühit olmuşdur. Buna görə Barasana dərin təşəkkürlərini bildirirəm. Təşəkkürlər Barasana.